Salam, hər vaxtınız xeyir olsun. Yeni nəşr 7-ci sinif riyaziyyat dərsliyindən səhifə 147-ni açırsınız. Bu səhifədə iki ifadənin kublar fərqinin vuruqlara ayrılması və iki ifadənin kublar cəminin vuruqlara ayrılması mövzusuna aid tapşırıqların izahlarına baxacaq. Birinci tapşırıqla başlayaq. Tapşırıqların izahına keçməmiş bir məlumat deyim ki, əgər bizim dərslərimizə, video dərslərlə hazırlıqlarımıza qoşulmaq istəyirsinizsə, 077 325 70 77 nömrəsi ilə əlaqə saxlayıb hansı sinifə qoşulmaq istəyirsinizsə o sinif üzrə qeydiyyatdan keçin. Dərslərimizdə nələrin izahı verilir, video izahı verilir? Dərsliyin Namazovun çalışmalar kitabını və Dövlət İmtahan Mərkəzinin kitabının hər bir səhifəsində olan bütün tapşırıqların izahları video şəklində verilir. Əlavə olaraq sınaqlarımız var, mövzu sınaqları işləyirsiniz. Bundan əlavə siz dərslərimizə qoşulmusunuzsa, bu zaman artıq biz sizə kiçik və böyük summativ qiymətləndirmələr də işlədirik. Özümüzün təşkil etdiyi təbii ki, qiymətləndirmələri işlədirik ki, siz məktəbdə summativlərə tam hazır olasınız. Bir də, belə deyim, aktiv WhatsApp qrupumuz var. Siz istədiyiniz vaxt, istədiyiniz sualı bizə ünvanlayırsınız, biz də suallarınızı cavablandırırıq. Bütün bunlar aylıq 15 manatdır. Dərslərimizə qoşulmaq üçün 077 325 70 77 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Həm də Şəms xanım sizə ətraflı məlumat verəcək. Mən qısa şəkildə məlumat verdim ki, çox vaxtımızdan getməsin. Siz daha ətraflı məlumatı Şəms xanımla əldə edərsiniz. Deməli, birincidə deyir ki, verilmiş iki hədliklərin tam və natamam kvadratlarını yazın. Onların fərqini izah edin. Deməli, baxaq. Gəlin A variantına baxaq. Bax, A plus 2B'nin, birinci gəlin tam kvadratına. Tam kvadratda birincinin kvadratı olmalıdır. Üstə gələk, birinci ilə ikincinin hasilinin, yəni 2AB'nin 2 misli, yəni 4AB olmalıdır. Və ikincinin kvadratı olmalıdır, 4B kvadratı. Bax, bu tam kvadratdır, tam. Bir də var natamam kvadrat. Natamam kvadratda da birincinin kvadratı və ikincinin kvadratı mütləq var. Sadəcə, burada onların sadəcə bir-birinə hasili, yəni 2AB var. Daha hasilin 2 misli yoxdur burada. Bu olur artıq natamam kvadrat. Natamamdır da. Keçək indi B variantına baxaq. B variantında tam kvadrat yazmaq istəyirəmsə, 6M'in kvadratı. 36 m kvadratı, düzdür. Çıxılsın, 6 mn'in 2 misli, 12 mn. Üstə gəl n'in kvadratı, bu tam kvadratdır. Natamam kvadratı isə 6 m'in kvadratı var. N'in kvadratı var. Sadəcə, çıxılsın artıq 6 mn olacaq. Daha 6 mn'in 2 misli olmayacaq. C variantına baxaq. 2K çıx, 3-ün kvadratı, 2K'nın kvadratı, yəni 4K kvadratı çıxılsın. 2K vuraq 3-ün, 6K'nın 2 misli 12K, üstə gəl 3-ün kvadratı 9. Məxrəc nə idi? Natamam kvadratı isə yenə də 2K'nın kvadratı çıxılsın, bu dəfə 6K, da 6K'nın 2 misli yox, üstə gələ 3-ün kvadratı. Sonra D variantına baxaq. 0 tam 10'da 5 x'ın kvadratı, 0 tam %25 vuraq x kvadratı. Üstə gələk, 0 tam 10'da 5 x'ı 5 y'ə vursan, y kvadratına vursan, eləyər 0 tam %25. Onu da 2'ye vursan, eləyər 5. Düzdür, 0 tam 10'da 5'i 2'ye vuranda 1, 1'i 5'e vuranda 5. 5 x kvadratı, yox, 5 x y kvadratı. Üstə gəl, 5 y kvadratının kvadratı, 5-in kvadratı 25, y kvadratının kvadratı y üstündə 4. Amma natamam kvadratı isə birincinin kvadratı, vuraq birinci ilə ikincinin sadəcə hasili. Yəni, 2 tam 10'da 5 x y kvadratı, üstə gələ ikincinin kvadratı. Sonra, Y variantına baxaq. 7M çıxılsın N kvadratının kvadratı. 7M'in kvadratı. 49M kvadratı. Çıxılsın 7M N kvadratının 2 misli. 14
m kvadratı. Üstte gele n kvadratın kvadratı. N üstünde 4. Na tamam kvadratta 49 m kvadratı. Çıxılsın sadece birbirine. Bunların birbirine hasili. Yani 7m n kvadratı. Üstte gele n kvadratının kvadratı. Üstler vurulur olur n üstünde 4. F variantında yazaq, ondan sonra silərik, ardın yazarıq. 5-də 2 A-nın kvadratı. 5-də 2-nin kvadratı 25-də 2-nin kvadratı 4. Buranın kvadratı. Üstə gələk. 5-də 2 A, B üstü 4-ün 2 misli. 5-də 2-ni 2-yə vuranda eləyər 5-də 4. A, B üstündə 4. Üstə gəl. B üstü 4-ün 2 misli. B üstündə nə olacaq? 4 vur 2, 8. Na tamam kvadratda 25-də 4 A üstü 2. Üstə gələk. Sadəcə bunların hasili. Yəni 5-də 2 A, B üstündə 4. Üstə gəl B üstü 4-ün kvadratı. B üstündə 4 vur 2, yəni 8. Aha. Yuxarıda hazır yerimiz var. Silməmiş, gəlin yuxarıdan yazaq digər variantları. Bu silin, buradan səliqəli olsun. Elə bir davamını yazıram. Birinci tapşırığın davamını C variantı da buradan yazıram. Və 1.6-nın kvadratı 16-nın kvadratı eləyəcək 256. Mən 1.6-nı 1.6-ya vururam. Sizə vergüldən sonra 1-1-2 rəqəm olmalıdır. 2.156. Çıxılsın tam kvadrat. Birinci hamısında birinci tam kvadratı yazmışam. İkinci natamam kvadratı yazmışam. Bu tamdır. Bu natamamdır. Daha hamısında bir-bir yazmadım. Vaxtımız çox getməsin. Videoda çox uzun olmasın deyə. Hamısını bir-bir yazmadım. Amma izah elədiyicə bildiniz də siz. İndi bunları bir-birinə vurub iki mislin tapsam. 5 vur 2, 10. 10 vuraq 1.6 eləyəcək 16-dir. Üstə gələk 5D-nin kvadratı. 25D kvadratı. Bu tam kvadratda, natamam kvadratda 1.6-nın kvadratı çıx. 1.6 vuraq 5. Yəni 8-dir. Yəni daha bir-birinə vurma hasili 1.6 vur 5D-nin 2 misli yox. Sadəcə hasili. Üstə gəl 5D-nin kvadratı. 25D kvadratı. Sonuncu H variantına baxaq. 1.3-ün kvadratı 1.69. AB'nin kvadratı, A kvadratı, B kvadratı. Üstə gəl. Bunları bir-birinə vursam. 1.3 AB, 2 misli, 2.6 AB. Üstə gəl, 1-in kvadratı 1. Aşağıda isə 1.69 A kvadratı, B kvadratı. Üstə gələk bunların bir-birinə hasili. Yəni 1.3 AB ilə 1-in hasili eləcək 1.3 AB. Üstə gələk 1-in kvadratı 1. Vəssalam. Birincilər tamdır, ikincilər natamam kvadratdır. Birinci tapşırığımızla işimizi bitirdik, lövhəni təmizləyib ikinci variantı yazaq. İkinci tapşırığı yazaq. Aha, 2-də nə deyir? 2-də deyir ki, verilmiş kublar cəmini və kublar fərqini vuruqlara ayırın. A variantına gəlin baxaq. Bax, nə var burada? M kubu ilə N kubu. Biz demişik ki, iki ifadənin kublar cəmi bərabərdir. Həmin bu ifadələrin cəmi vuraq onların fərqini natamam kvadratı. Və yuxarıda biz natamam kvadrat yazmağı öyrəndikdə, M ilə N-in fərqinin natamam kvadratı nədir? M-in kvadratı çıxılsın, M ilə N-in sadəcə hasili, day kimisli yox, üstə gəlinsin N-in kvadratı. Və salam. B variantına baxaq. Bax, burada X ilə Y-in kublar fərqidir. Bax, bilirəm ki, burada birinci mötərizdə sadəcə X ilə Y var. İkinci mötərizdə də onların natamam kvadratı var. Yadınızdan çıxıbsa ki, hansı mənfi, hansı cəm, hansı fərqdir? Bu balaca 2 dənə olan, yəni 2 dənə həddin olduğu mötərizə buna uyğundur. Bu mənfidir. Əgər bu çıxmadısa, fərd isə, o birisə artıq cəmin olacaq. Yəni cəmin natamam kvadratı. X ilə Y-in cəminin natamam kvadratı. Birincinin kvadratı, onların hasili və ikincinin
kvadratı olacaq. 8-də, baxın, 8, üzr istəyirəm, S-də 8 2-nin kubudur, üstə gələk A-nın kubu. Bərabərdir. Bu olacaq 2 ilə A-nın cəmi, vuraq 2 ilə A-nın fərqinin natamam kvadratı, yəni 2-nin kvadratı çıx, 2 ilə A-nın hasili üstə gəl, A-nın kvadratı. D variantında 125 5-in kubudur, üstə gələk A-nın kubu. Bu olacaq 5 ilə A-nın cəmi, vuraq onların fərqinin natamam kvadratı, yəni 5-in kvadratı. Çıx 5-a, üstə gəl A-nın kvadratı. F variantına baxaq. 27 3-ün kubudur. Çıxılsın X-ın kubu. 3 ilə X-ın kublar fərqi. Olacaq 3 ilə X-ın fərqi. 3 ilə X-ın cəminin natamam kvadratı. Yəni 3-ün kvadratı. Üstə gələ 3 ilə X-ın hasili. Üstə gələ X-ın kvadratı. C variantına baxaq. Deməli, S-nin kubu... Çıxılsın 1, 1 də ki, elə 1-in kubudur da, o da bərabərdir S ilə 1-in fərqi. Dedi, yaxı, bu 2 dənə həd buradakına uyğundur, burada çıxmazsa, burada da çıxmadı. 1-də artıq fərqisi o 5-də cəm olacaq, yəni S ilə 1-in cəminin natamam kvadratı, yəni S-nin kvadratı, üstə gələk S vuraq 1, yəni S, üstə gələk 1-in kvadratı, yəni 1. H bəndinə baxaq, H bəndi T-nin kubu ilə 1, yəni 1-in kubunun cəmi. Olacaq T ilə 1-in cəmi, vuraq onların fərqinin natamam kvadratı. Yəni T-nin kvadratı çıx, T vuraq 1, üstə gəl 1. Və sonuncu K variantında X kubu çıx 64-dəki 4-ün kubudur. Olacaq X çıxaq 4, X ilə 4-ün cəminin natamam kvadratı. X-ın kvadratı üstə gəl 4X, üstə gəl 4-ün kvadratı 16. Belə, keçək növbəti, üçüncü tapşırığa. Aha, deməli burada 2 dənə 3 var. Gəlin belə eləyək, bunu 4 eləyək, bunu 5 eləyək. 2 dənə 3 var. Çapda yəqin səhv düşüb. Üçüncü var, tapşırıqda ifadələri, verilmiş ifadələrdəki bir hədliləri kub şəklində göstərin və ifadələri vuruqlara ayırın. Məsələn, A bəndində, bu K-nın kubudur, 1000-dəki 10-un kubudur da. Fikir verirsiniz, bir əvvəlki tapşırığı işləməyimiz, hal-hazır ki tapşırığı işləməyimizə kömək edir. Məsələn, ikinci tapşırığı işləmək üçün 1-i işləməli idik. 3-ü işləmək üçün 2-ni işləməli idik. Yəni, bütün tapşırıqların hamısını ardıcıl işləyin. Müəlliminiz məktəbdə verdi, vermədi, evə verdi, vermədi. Hamısını özünüz işləyin. Deməli, bu olacaq K-nan 10-un fərqi. Vur K-nan 10-un cəmini natamam kvadratı. Yəni, K-nın kvadratı üstə gəl 10K, üstə gəl 10-un kvadratı. Yəni, 100. B bəndinə baxaq. B bəndi 0 tam 1000-də 1. 0 tam 10-da 1-in kubudur. Üstə gələk A-nın kubu. Bu olacaq 0 tam 10-da 1 ilə A-nın cəmi vuraq onların fərqinin natamam kvadratı. Yəni 0 tam 10-da 1-in kvadratı 0 tam 100-də 1. Çıxılsın 0 tam 10-da 1 A, üstə gəlinsin A-nın kvadratı. C variantında 27-də 1 3-də 1-in A kubudakı A-nın kubu. Deməli, bu olacaq 3-də 1 A-nın kubu. Üstə gələk, bax, B üstü 6-da nəyin kubudur? Bax, burada nə yazıb onu 2-yə vursam 6 eləyər? Üzr istəyirəm, 3-ə vursam 6 eləyər? Təbii ki, 2 yazsam 2 vur 3, 6 eləyər. Bu da bərabərdir. Deyərəm ki, bu 3-də 1 A ilə B kvadratının cəmi vuraq onların fərqinin natamam kvadratı. Yəni, 3-də 1 A-nın kvadratı 9-də 1 A kvadratı. Çıxılsın 3-də 1 A ilə B kvadratının hasili, üstə gəl B kvadratının kvadratı, yəni B üstündə 4. D variantında 64-də 27, 64 4-ün 27 3-ün kubudur. Deməli, bu 4-də 3-ün kubudur.
Çıxılsın 8-də 1, 2-də 1-in B kubudakı B-nin kubu olacaq 2-də 1 B-nin kubu. Bərabərdir 4-də 1 B-nə 2-də 1 B-nin kublar fərqi. 4-də 3-dən daha doğrusu. 4-də 3-lə 2-də 1 B-nin kublar fərqi. Olacaq 4-də 3-lə 2-də 1 B-nin fərqi. Vuraq onların cəmini natamam kvadratı. 4-də 3-ün kvadratı 16-da 9. Çıxılsın yox. Artıq üstə gəlsin olacaq. 4-də 3-lə 2-də 1-in hasili. 4 vur 2, 8, 3 vur 1, 3. Bir dənə də B var. Üstə gələk 2-də 1 B-nin kvadratı. 2-də 1-in kvadratı. Vur B-nin kvadratı. Lövhəni təmizləyib digər 4 variantını da yazaq. Deməli, F variantında gəlin birinci müsbəti yazaq, sonra mənfini. Birinci müsbət 1 yazaq, 1 elə 1-in kubudur. Ondan sonra çıxılsın, mənfi, yəni çıxılsın. 125 5-in, A üstü 6-da bayaq dediyimiz kimi A-nın gərək üstündə 2 yazım ki, bunu kuba yüksəldiyində üstlər vurulsun, A 6 eləsin. O da bərabərdir 1 ilə 5A kvadratının kublar fərqi. Olacaq 1 ilə 5A kvadratının fərqi. Vuraq, onların cəmini natamam kvadratı, yəni 1-in kvadratı, üstə gəl, bunların sadəcə hasili, üstə gəl, 5A kvadratının kvadratı 25, A üstündə 4. Və salam. Sonra H, yox, G variantına baxaq. 343. Deməli, 343 7-nin kubudur. Mən A-nın üstündə nə yazmalıyam? Kub yazmayalım, dəfəli yazarıq. İndi mən A, bunların hamısını kuba yüksəltməliyəm də. A-nın üstündə gərək 4 yazım ki, 4-ü 3-ə vuranda 12 eləsin, çıxılsın. B üstündə 9. Gərək mən B üstü 3 yazım ki, onu da 3-ə yüksəldəndə, kuba yüksəldəndə 3 vur 3, 9 eləsin. Deməli, bu 7 A üstü 4 nə? B kubunun kublar fərqidir. Yazacam onların fərqi. Vuraq onların cəmini natamam kvadratı, yəni 7-nin kvadratı, A üstü 4-ün kvadratı, A üstü 8, üstə gələk, onları bir-birinə vuracam. Üstə gələk, B kubunun kvadratı, B üstündə 3 vur 2, 6. Sonra H variantını yazsam, H variantını. Deməli, A kubu və burada ümumiyyətlə AB bir dəfəlik kub olacaq. A-nın üstündə heç nə yazmıram ki, kuba yüksəldiyində kub eləsin. Amma gərək B-nin üstündə 2 yazım ki, 2 vur 3, 6 eləsin. Üstə gəl, gərək burada da D kvadratının kubu yazım onda. Bərabərdir. A, B kvadratı üstündə, D kvadratı. Üstə gəl D kvadratı. Bunların cəmi vurulsun onların fərqinin natamam kvadratı. Yəni, A, B kvadratının kvadratı, A-nın kvadratı, B kvadratının kvadratı, B üstündə 4. Çıxılsın, bunları bir-birinə vuracam. A, B kvadratı, D kvadratı, üstə gəl, D kvadratının kvadratı, D üstündə 4. Sonra, H, yox, K variantına baxaq. 125-də, 125-də, 125-in üstünə, deməli, 91 gəlsəm 216. 216 deməli nəyin kubudur? 6-nın kubudur, hə? Deməli 6-nın kubu 5-in, bu 5-də 6-nın kubu olacaq. Çıxılsın. 0 tam 1000-də 1, 0 tam 10-da 1-in x üstü 6-da x kvadratının kubudur. Bir hədlinin kubu şəklində göstərdik. İndi bunu vuruqlara ayıraq. Bərabərdir 5-də 6 ilə 0 tam 10-da 1 x kvadratının fərqi. Vuraq onların cəmini natamam kvadratı. 5-də 6-nın kvadratı 25-də 36. Üstə gəl. 5-də 6-nı 0 tam 10-da 1-ə vursam. 10-da 1, 10-da 1-dir deyilə. Elə bil 10-da 1-i 5-də 6-ya vuranda eləyəcək. 50-də 6 istəsəz bunu ixtisara apararsınız x kvadratı. Üstə gəl 0 tam 10-da 1-in kvadratı 0 tam 100-də 1 x kvadratının kvadratı x üstündə 4 edəcək. Belə
Bu da üçüncü tapşırığımız. Geçen növbəti dördüncü tapşırığımızı yazaq. Dörddə. Dörd elə bir kitabda üç yazılıb. Sadəcə mən onu dörd elədim. Çünki iki dənə idi. Deyəsən, üçdən iki dənə idi. Verilmiş ifadələrdəki bir hərfləri kub şəklində göstərin və ifadələri vuruqlara ayırın. Bu da elə rahatdır. A, eynisi deyə bu. A, bu üçüncü tapşırıqdan burada iki dənədir. Hə, bunu da yazdıq deyə təzdən bir də yazmırıq. De, bundan iki dənədir. Eynidir də. Hə, eynidir. Beşinciyə, beş... Onda, üzr istəyirəm, mən bunu düzəltməməli idim. Bu 3 idi, elə bu da 3 olaraq qalsın, bu da elə 4 olaraq qalsın. Sadəcə bu 3-ün üstünü silin də, yəni heç nə eləmir düzdür kitaba, sadəcə olaraq ona fikir verməyin. Bu elə bir bizim 4-cü tapşırığımız olacaq. İndi yazdığımız kitabda necədirsə elə, sadəcə bir tapşırıqdan 2 dənə düşüb. İfadələri çox hədliyə çevirin. Gəlin, baxaq. Məsələn, A bəndində fikir verin. Birincidə 2P ilə 3-ün cəmidir, düzdür. İkinci bab, bu 4P kvadratı. 2P-nin kvadratıdır. Çıxılsın. 9-dakı 3-ün kvadratıdır. 6P-dəki 2P-nə 3-ün hasilidir. Deməli, bu 2P-nə 3-ün cəmi ilə fərqinin natamam kvadratıdır. Hasilidir. Daha doğrusu, cəmi ilə fərqinin natamam kvadratının hasilidir. Deməli, bu nədir? Kublar fərqidir. O da bərabərdir. 2-nin kubu, vuraq P-nin kubu, çıxılsın 3-ün kubu 27. B variantına baxaq. Nədir bu? B nə? Bu B çıx 1-dir. Bu da ki, B-nin kvadratı, 1-in kvadratı, B ilə 1-in hasilidir. Görsünüz, deməli bu, B ilə 1-in fərqi, vuraq B ilə 1-in cəminin natamam kvadratı. Deməli, bax, bu ifadə bərabər qoyuruq. B ilə 1-in kublarının fərqi. Bu da bərabərdir. B kubunu elə B kubu yazıram. Çıxılsın 1-in kubudakı elə 1-dir. Məsələn, C variantına baxaq. C variantına. Və buradan bərabər qoyuram. Görürsünüz, burada 3N-lə M kvadratının cəmi var. Bir də 3N-in kvadratı var. M kvadratının kvadratı var. M üstü 4. Bir də bax, bunların 3N-lə M kvadratının hasili var. Yəni, 3M kvadratı N. Deməli, bu... 3N-dən M kvadratının cəmi vuraq fərqinin natamam kvadratıdırsa, deməli bu kublar nəyi? Cəmidir yoxsa fərqidir? Baxırsınız ki, bu iki hədli olan mötərizədə toplamadırsa, deməli burada da toplam olacaq. O da bərabərdir. 3-ün kubu 27, vuraq N-in kubu üstə gəl, M kvadratının kubu üstə vurulur, olur M üstündə 6. D variantına baxaq. Bax, burada deməli, 4M-lə, 4M-lə, 3N kvadratının fərqi, bu 4M-in kvadratıdır, 3N kvadratının kvadratıdır, bu da onların hasilidir. İki misli deyil. Deməli, bu cəminə, fərqlə, cəminin natamam kvadratının hasilidirsə, deməli, bu kublar fərqidir. Kublar fərqi. 4-ün kubu 64, vuraq M-in kubu çıxılsın. 3-ün kubu 27 vuraq, n kvadratının kubu n üstündə 6. Sonra f variantına baxaq. 3 a'nın d üstü 8-in cəmidir. Bu 3 a'nın kvadratıdır. D üstü 8-in kvadratı üstlər vurulur, d üstü 16. Bu da ki, 3 a, d üstü 8 onların hasilidir. Deməli, bu 3 a'na d üstündə 8-in kubları fərqidir. O da bərabərdir. 3-ün kubu vur A-nın kubu. Çıxaq. D üstü 8-in kubu. D üstündə 8 vur 4. 8 vur 3. 24. Və sonuncu varianta baxaq. Bax, bu 3-lə D-nin fərqidir. O birisi mötərizədə 3-ün kvadratı. D-nin kvadratı 3-lə D-nin hasili. Bu onların fərqi. Bu da onların cəminin natamam kvadratı. Deməli, bu olacaq. Fərqin, daha doğrusu kublar fərqi. 3-ün kubu 27 çıxaq, D-nin kubu. Və salam, belə səhifə 147-də olan tapşırıqlarımızın izahları bu qədər oldu. Hələlik.